Düz bir il əvvəl Azərbaycan ordusu geniş cəbhədə iti sürətlə antiterror əməliyyatlarına başladı. Elə bu saatda da Azərbaycan televiziyasının efirində antiterror əməliyyatlarının gedişini müzakirə edirdik. Bugün isə artıq sabah dövlət suverenliyi günlüyünün qeyd olunmasına hazırlaşırıq. Xoş gördük, dəyərli tamaşaçılar. Antiterror əməliyyatlarının birinci il dönümündə bu vaxta qədər əldə olunmuş uğurlar və bu əməliyyatı zəruri edən səbəblər ətrafında müzakirə aparacağıq və Ermənistan tərəfi niyə belə bir antiterror əməliyyatının keçirilməsi ilə bağlı bütün addımları atdı? Nə idi məqsəd və təbii ki, antiterror əməliyyatlarından sonra Qarabağda və Şərqi Zəngəzurda vəziyyət, eyni zamanda geosiyasi vəziyyət necə dəyişdi? Azərbaycan bunu necə bacardı? Bu suallar ətrafında, bu mövzu ətrafında studiya qonaqlarımızla birgə müzakirə aparacaq. Diqqətiniz bizdə olsun. Qonaqlarımızı təqdim edirəm. Milli Məclisin 6-cı çağırış deputatı Bəhruz Məhərrəmov. Bəhruz Məhərrəmov, xoş gəldiniz. Salamlayırıq sizi. Vətən müharibəsi iştirakçısı ehtiyatda olan polkovnik Elmar Hüseyn. Elmar müəllim, sizi də salamlayırıq. Xoş gəlmişsiniz. Və beynəlxalq münasibətlər üzrə ekspert Nazim Cəfərsoy. Nazim müəllim, sizi də xoş gördük. Xoş gördük. Antiterror əməliyyatlarının birinci il dönümünü qeyd edirik və sabahsa dediyimiz kimi dövlət suverenliyi günü qeyd edəcəyik. Bu artıq o deməkdir ki, Azərbaycanın tarixində 19-20 sentyabrın artıq xüsusi bir yeri olacaq, bir çəkisi olacaq. Və biz bugünün həm siyasi, həm tarixi, həm də hüquqi əhəmiyyəti barədə təbii ki, müzakirələr aparırıq və bundan sonra da müzakirələr davam edəcək. Müzakirəyə başlamazdan öncə mən istərdim dövlət başçımızın antiterror əməliyyatı ilə bağlı, ümumiyyətlə bu əməliyyatların gedişatı ilə bağlı çıxışından bir hissəni təqdim edək, sonra müzakirəyə başlayacaq. Sentyabr ayında keçirilmiş antiterror əməliyyatı cəmi bir gün çəkdi, ondan da az. Azərbaycan ordusu peşəkarlıq və qəhrəmanlıq göstərərək, bütün strateji yerlərə çıxaraq, qısa müddət ərzində o əməliyyatın taliyini həll etdi və düşmən ordusu təslim olmağa məcbur olmuşdur. Nəinki təslim olmağa, hətta 30 il bundan əvvəl bizim torpağımızda yaratdıqları qondarma rejimə də xitam verildi. O rejimdə sükut etdi. Halbuki bu qanunsuz rejim idi. Və beləliklə biz tarixi ədaləti bərpa etdik. 20-si sentyabr 2023-cü il bizim tariximizdə qalacaq. Necə ki, 8 noyabr. Noyabrın 8-də Şuşa əməliyyatından sonra düşmən ordusunun beli qırıldı və bir gün sonra kapitulyasiya aktına imza atdı. Bu ilin aprelin 23-də biz Laçın istiqamətində Azərbaycan-Ermənistan sərhədini nəzarətə alaraq ərazi bütövlüyümüzü tam bərpa etdik və sentyabrın 20-sində dövlət suverenliyini tam bərpa etmişdik. Bununla separatçıların kitabı bağlandı. Artıq separatçılığa yer olmayacaq Azərbaycanda. Azərbaycan dövləti bütün əraziyə bugün nəzarət edir və bunun səbəbkarları bugün bu meydanda dayanan bizim igidlərimizdir və 10 minlərlə Azərbaycan hərbçiləridir. Onların qanı canı bahasına biz bu qələbəni əldə etmişdik. C
Cəmi 23 saat davam edən, 23 saatdan da hətta bir qədər az davam edən bu əməliyyatların əslində dediyimiz kimi hərbi nöqteyi nəzərdən əhəmiyyəti nədən ibarətdir? Son bir il ərzində 44 günlük vətən müharibəsinin gedişatı öz yerində, amma eyni zamanda bu qısa müddətli, çevik sürətli antiterror əməliyyatı barədə də kifayət qədər müzakirələr aparılır və onun hərbi nöqteyi nəzərdən əhəmiyyəti təhlil olunur hərbi ekspertlər tərəfindən. Elə mən istərdim müzakirəmizə də hərbi ekspertin rəyi ilə başlayaq. İndi rejissorumuz həmin antiterror əməliyyatlarının keçirildiyi coğrafiyanı bəli təqdim edir. Buyurun Elmar müəllim. Əslində nə baş verirdi? Ayın 19-unda ordumuz hansı istiqamətlərdən hücuma keçdi və bunu şərtləndirən hərbi nöqteyi nəzərdən təbii ki, şərtləndirən səbəblər nə idi? 2020-ci ildə bağlanan kapitulyasiya aktından sonra biz bu dəfələrlə bu studiyadan Turşsu xəlifəli yolundan düşmən mövqeylərinin bərkidilməsi, silahların daşınması, artırılması ilə bağlı Cənab Prezidentin dəfələrlə xəbərdarlığını, hətta Laçın şəhərinin açılış günü biz eşitmişdik. Bu müddət ərzində nə baş verdi? Rəqəmləri qeyd etmək istəyirəm. Ordumuz bağlanmış kapitulyasiya aktına əsasən bu ərazilərin qeyri-şərtsiz boşaldılması və orada olan qoşunların çıxarılması ilə bağlı olan tələb icra olunmamışdır və bu müddət ərzində nə proseslər baş vermişdir? İstərdim rəqəmlərə qeyd edək və əsasən Xankəndi, Xocavənd, Ağdam, Əsgəran, Ağdərə istiqaməti və dağlıq sərt relyefli olan bir əraziyə 480 km mina xətti döşənməkdədir. Biz də bunu dəfələrlə demişdik və bizim vətəndaşlar həmin dövrdə də mina terroruna məruz qalırdı. Bu yeri gəlmişkən, həmin antiterror əməliyyatlarına qədər 300-dən artıq mülki şəxs və ya hərbiçi mina terrorunun qurbanı olmuşdur. Qurbanı olmuşdur və biz bunun dəfələrlə şahidi olmuşduq və bu müddət ərzində də 500-ə yaxın döyüş mövqeyi təsis edilmişdir ki, uzun müddətli müdafiəni quraraq yenidən separatizm ocağını bərkitməyə xidmət edirdir. Və bunları dəstəkləmək üçün 350 atəş mövqeyi, artilleriyanın atəş mövqeyi təsis edilmişdir. Bu, Azərbaycan dövlət tərəfindən nəzarət altındaydı, müşahidə altındaydı. Lakin əməliyyatın keçirilməsinə zərurət 9 mülki vətəndaşımız və polislərin müharibəyə aid olmayan istiqamətdə keçid edərək minadan, hətta ASTV-nin əməkdaşı belə minadan dünyasının Kəlbəcər istiqamətində biz bunun şahidi olduq və əməliyyat zərurəti bundan irəli gəldi. Və bu ilkin vəziyyət idi. Yeri gəlmişkən, həmin ərəfədə fortifikasiya qurğulardı. Bizim əlimizdə kifayət qədər kəşfiyyat məlumatları var idi, görüntülər var idi. Onlar fəaliyyətdə idilər və bu qurğuları quraşdırırdılar. Yəni, burada yenidən Azərbaycana qarşı əks-hücum əməliyyatı keçirmək nə idi onların məqsədi? Elə bir potensial da yox idi. İndi siz qeyd edirsiniz, həmin tutaq ki, rəqəmlərə biz baxırıq. Bu rəqəmlər doğrudan da 44 günlük vətən müharibəsində Ermənistan ordusunu darmadağın edən bir orduya qarşı müqavimət üçün kifayət edəcəkdirmi? Yəni, nə idi bu revanşizmin müdafiə xətti arxayınlaşdığı səbəb nə idi? Mina sahələri ilə, mina xətti ilə döşənilirsə, onun daldalacaqları betonlaşdırılırsa... Hansı ərazilərdə daha çox biz minaların döşənilməsində? Ən çox Ağdərə istiqamətində betonlaşdırma və müdafiə xətləri... Məqsəd nə idi? Orada Ağdərə-Xankəndi yolunu görəkdir. Ağdərə-Xankəndiyə gələn strateji əhəmiyyətli, burada Sərsək su anbarı və Kəlbəcərə əsas strateji yol məhz Ağdərədən keçirdi. Bu müddətdə, bu paralellikdə Azərbaycan bilirsiniz ki, Kəlbəcərin təminatı üçün digər istiqamətdən, yəni Gəncəbazar istiqamətindən gedən bir yoldan istifadə, yəni təsdiq edirdi körpülər, tunellər 12-yə yaxın. Ancaq qış dövrü bu tunellərdən də istifadə çox çətin idi. Ərazimizin suverenləşməsi şərt idi. Və baxın, biz 480 km mina xəttini qeyd etməklə belə qənaətə gəlirəm ki, biz bir il bundan qabaq da bugün studiyadaydıq. O dövrdən bu dövrə təhlillər onu göstərir ki, müdafiə xəttini bərkitməklə, 3 il ərzində, xəlfəli turşusu və digər yollardan istifadə etməklə, səhərə yolları istifadə etməklə, yenidən revanşa və Vardiyanayın ora gəlməsi ilə yenidən revanşa gəlib zaman göstərməklə, yenidən Qarabağın ətrafını işğal etməyə çalışmaq idi. Gücləri çatacaqdı, çatmayacaqdı. Bu sonra məsələdir. Amma hazırlıq gedir. Həm də dəstək gözləyirdilər. Dəstək gözləyirdilər. Onlara vədlər verilirdi. Xankəndi az qalan NATO sülh məramlılarının, dırnaq arasında sülh məramlılarının poligonuna çevrilməli idi. Plana uyğun. Və belə bir sual. Və plan da demək olar ki, elə hadisələr də plan üzrə gedirdi. Yəni hadisələr onu aparırdı əslində. Belə bir sual qoyaq. Bax, siz çox gözəl yerə toxundunuz. Əgər bugün Amerika Birləşmiş Ştatlarının qoşunları təlim adı altında Ermənistana yerləşdirilibsə Zəngəzur dəhlizinə, bu Xocalıya eniş etsəydi, biz gözləsəydik və orada bu kontingent yerləşsəydi,
nə baş verəcəkdi? Bunu hər kəs özünə sual versin. Davam edirik. Azərbaycan ordusu cənab prezidentin tapşırığına əsasən döyüş əməliyyatlarının təhlil edərkən dövlət sərhəd xidmətinin sərhəd qoşunları digər ərazilərimizdə müdafiəni bərkidərək dövlət təhlükəsizlik xidməti orqanları həmin ərazidə düşmənin kritik əməliyyatlar keçirilməsinə, təxribat anlarının keçirilməsinə nəzarətdə saxlayaraq daxili qoşunlarımız ordudan kənar proseslərin qarşısına alaraq ordumuz paralellikdə cənab prezidentin əmri ilə hərəkətə başladı. Hərəkət istiqaməti şimaldan 5 əsas istiqamət Ağdərə, Qozlu körpü, Sərkədar və Ağdərəndən Ağdam istiqaməti. Bundan əlavə cənub istiqamətində 8 istiqamət. Nə idi? Şuşa Xankəndi, Laçın Xankəndi, Xankəndi Xocalı və Füzuli Xocavənd və Ağdam Əskənan istiqamətləri ilə əməliyyata başlandı. Əməliyyata tank qoşunları, raket artilleri qoşunları, xahiş edirəm onları da monitorə versinlər. Artıq görürük. Bəli, raket artilleri qoşunları və pilotsuz uçuş aparatları istifadə olunurdu. Bütün radioelektron mübarizə vasitələrindən istifadə etməklə düşmənin manevr, rakada, kritik nöqtələri azad edildi və düşmən 23 saat ərzində tamamən məhv edildi. Və bu əməliyyata tamamən sivil vətəndaşların və mülki təsirlərinə təsir göstərmədən cənab prezidentin deyimi ilə birbaşa tapşırığı var idi, bəli. Tapşırıq var idi və bütün müharibənin ənənələrinə və ləyaqətinə xidmət edərək Azərbaycan ordusu qısa əməliyyat apardı. Əməliyyat şimaldan Ağdərinin azad olunması ilə, cənubdan Xocavəndin azad olunması ilə, Xankəndinin bloklanması ilə, çünki mülki əhali orada çox idi və Əsgəranın tamamən bloklanması ilə həyata keçirildi. İflic vəziyyətdən düşən Ermənistan ordusu 18-20 min şəxsiyyət və indi istərdim növbəti nəticələrə baxaq, itkilərinə və əldə etdiyimiz qənimətlərə nəzər salın. Cəmi 23 saat ərzində bəli, nəticə 23 saat 23 dəqiqə ərzində şimaldan 5, cənubdan 13 istiqaməti hərəkətləndirən Azərbaycan ordusu, quru qoşunları və yeni yaradılmış komando birlikləri fəaliyyətə başladı. Bu dövr ərzində raket artilleri qoşunları və uçsuz pilot aparatları ilə 1761 hədəf dəqiq toçka atəşi ilə məhv edilmişdi. 90-dan çox döyüş mövqeyi sıradan çıxarılmışdı. 18 və 15 minlik hərbi qruplaşma təslim olmaq üçün müraciət etmişdi. Biz o efirlərdə həmin o ağ bayraqları da gördük. 406 kvadrat kilometr ərazi 24 saat ərzində azad edilmişdi. 310 düşmən əskəri məhv edilmiş, 614 yaralımız var idi. Mən bu hissədə dayanmaq istəyirəm. Əgər müdafiə olunan qoşunlar qeyd etdiyimiz müdafiə xəttində müdafiənin gücləndirilməsi ilə, mina sahəsinin yaradılması ilə betonlaşdırılmış mövqeylərdə müdafiə aparırsa, onların itkisi daha az olmalıydı. Bizim itkimiz 3 dəfə onlardan çox olmalıydı. Amma əksinə oldu. Azərbaycan ordusu qısa müddət ərzində Siçovluları öz oyuqlarından çıxardıb təqib və qovucu döyüşlə müşahidə etdilər. Nəticənin davamına baxırıb, düşmənin 8 tankı, yəni qısa müddət ərzində 8 tankı, həmin tanklar hər biri zirehli mövqeylərdə olub, 8 tankı, 22 artilleri qurğusu, 14 iri çaplı minatan bateriyası, 3 zenit raket kompleksi, yəni bahalı zenit raket kompleksi, 8 REM vasitəsi, REM vasitəsi, yəni elektron mübarizə. Ümumilikdə hazır götürdüyümüz texnika, 1731 döyüş texnikası, 19000 atıcı silah Azərbaycan ordusu qənimət götürüldü. Bu müharibə ilə cənab prezident 1-ci Qarabağ müharibəsinə, 2-ci Qarabağ müharibəsinə və lokal antiterror müharibəsinin fəlsəfi döyüş xüsusiyyətini yazıldı. Məhz bu baxımdan dünya ölkələri etiraf etməsələr də lokal antiterror tədbirləri, əməliyyatı bütün dünya ölkələrində izlənilir. Çünki quru qoşunları və əməliyyat kimi qəbul olunur. Əməliyyat kimi qəbul olunur və eyni anda 4 qoşun növünün idarə edilməsi ilə düşmənin bloklanması fəaliyyəti kimi qiymətləndirilir. Təşəkkür edirəm İlman müəllim. Digər hər bir nöqtəyə nəzərdən suallarımız olacaq təbii ki, cavablandırarsınız və Bəruz müəllim, istərdim həm də biz həmin dövrdə 19 sentyabr 2023-cü ildə biz geosiyasi vəziyyətə baxaq. Nə baş verirdi siyasi nöqtəyə nəzərdən təbii ki, Azərbaycan 2020-ci il müharibə başa çatandan dərhal sonra sülh əlini uzatmışdı qarşı tərəfə. Eyni zamanda biz bilirik ki, üç tərəfli bəyanata əsasən, 9-cu bəndə, daha doğrusu müvafiq bəndə əsasən
tələb olunurdu. Sülh məramlı qüvvələrin yerləşdirilməsi ilə paralel qeyri-qanuni bir silahlı birləşmələr də, törtöküntülər də oradan çıxmalıydı, amma bu baş vermədi. 3 il ərzində nə baş verdi siyasi nöqteyi nəzərdən? Antiterror tədbirlərini, əməliyyatını reallaşdıran, buna səbəb olan əsas siyasi səbəblər nə idi? Təşəkkür edirəm. Həqiqətən çox şərəfli bir tarixin il dönümünü yaşayırıq və inşallah sabah da tariximizin ən böyük söz nəsil mənasında bayramların birini qeyd edəcəyik. Bilirsiniz ki, Azərbaycanın vətən müharibəsində böyük zəfərinin ardınca məhz Cənab İlham Əliyevin təşəbbüsü ilə sülh prosesi başladı. Baxmayaraq ki, qalib tərəf biz idik, yenə də Azərbaycan o diktə gücünü daha çox sülhə yönəltdi. Lakin ötən dövr ərzində biz əvvəllər müşahidəçi, daha doğrusu o proseslərdə bu və ya digər formada müşahidəçi rolunda qalmağı seçən dırnaqarası beynəlxalq ictimaiyyət və yaxud da proseslərdə, sülh prosesində vasitəçilik rolu altında pərdələnən yenə o dırnaqarası beynəlxalq ictimaiyyətin bu proseslərdə nədənsə əvvəlki ampulasında qaldığına şahidlik elədik. Yəni, məsələn, bilirsiniz ki, nisbətən ümidli bir proses olan Brüssel prosesi başladı, amma Brüssel prosesinin sonra da hara istiqamətləndiyini biz şahid olduq. Ardınca Avropa İttifaqının müşahidə missiyası adı altında təxribatçı bir missiya bölgəyə daxil oldu. Onun ardınca biz, təbii ki, Azərbaycan Prezidentinin qətiyyəti ilə bilirsiniz ki, konkret addımlar atıldı. Sərhəd, Azərbaycan-Laçın sərhəd buraxılış məntəqəsinin təsis etməsi, ardınca Ermənistanın, onun havadarlarının, xüsusən Fransanın burada o Tırşovsu adı altında bu və ya digər formada Azərbaycana münasibətdə baskılar, hətta təsəvvür eləyin, Qarabağın erməni əsilli sakini, xərçəng xəstəliyindən ölmüş bir sakinin Amerika Dövlət Departamentinin rəsmisinin də iştirak etdiyi senatda şəkili yayımlanır və bildirilir ki, Azərbaycanın blokadaya saldığı erməni əhalisi acından ölüb. Bax, belə bir vəziyyətdə idi və açıq demək lazımdır. Əmin beynəlxalq situasiyada, o konfigurasiyada Qarabağ iqtisadi rayonunda bir güllə belə atmaq riskli idi. Cənab İlham Əliyev belə bir ustad dərsi keçdi ki, sözün əsl mənasında o konfigurasiyanı darmadağın etdi. Azərbaycan əleyhinə formalaşan qüvvələri darmadağın etdi. Və bir mənalı şəkildə deyə bilərik ki, bu Cənab İlham Əliyevin çox böyük qələbəsi idi. Və bilirsiniz, biz yalnız buna hərbi əməliyyatlar kimi yanaşa bilmərik. Bu, ilk növbədə suverenliyin bərpası idi. Təbii ki, bu barədə danışacaq, amma Konstitusiyanın bərpası idi. Bəli. Əsas hədəf o idi əslində. Suverenlik, biz ifadə edirik, görün hansı ifadəni işlədirik. Suverenliyin bərpası. Bizim Azərbaycan tarixində, biz tariximizə diqqət etsək, nə Cümhuriyyət dövründə, nə Sovet Azərbaycanının müəyyən dövründə sözün əsl mənasında suverenliyi bərpa edə bilməmişdik. Suverenlik nədir? Suverenlik dövlətin hüquqi xassəsi və xüsusiyyətidir. Hüquqi siyasi elə bir xassə xüsusiyyətidir ki, o dövlət hakimiyyətini, beynəlxalq hüququn ümumtanınmış prinsiplərini, konstitusiyasını və s. bütün ərazilərində, eyni zamanda ölkənin xaricində öz maraqları naminə reallaşdıra bilir. Azərbaycanın tarixinə baxaq, istər elə Cümhuriyyət dövrü, sonrakı dövrlərdə biz faktik olaraq öz ərazilərimizin bir qismində sərbəst idarə hüququna malik olmamışıq. Yalnız Ulu Öndər Heydər Əliyev hakimiyyətə gəldikdən sonra, baxın, Ulu Öndərin siyasi hakimiyyətə gəlişi, mən elə ölkənin birinci katibi demirəm, siyasi hakimiyyətə gəlişinə qədər, yəni KGB-yə, rəhbərliyə gələnə qədər dövlət təhlükəsizlik xidmətinə. Rəhbərliyə gəldikdən sonra, Qarabağ bölgəsində, Xankəndində və s. o qiyamçılar var idi. Hətta 60-cı illərin ortalarında onlar maşınları yandırmışlar, ayağa qalxmışlar. Ulu Öndərin hakimiyyətə gəlişi ilə onların hamısının səsi kəsildi. Azərbaycan sözünün əsl mənasında o Azərbaycan hakimiyyətinin, əvvəlki dövr hakimiyyətlərinin boşluğundan istifadə edib Qarabağda, digər ərazilərdə baş qaldırmış o suverenliyə təhdid olanların o bütün qüvvələr sözün əsl mənasında yerinə oturdu və Heydər Əliyevin hakimiyyəti illəri Sovet dövründə. Əslində Azərbaycanda suverenliyin təntənəsi illəridir. Və daha sonraki illərdə biz nəyin şahid olduq? Şahid olduq ki, 90-cı illərdə istər Heydər Əliyevdən sonraki Sovet rəhbərləri, istər Sovet Azərbaycanın rəhbərləri mən nəzər tuturam, istər Ayaz Mütəllibov sonraki dövrdə Elçibəy hakimiyyəti dövründə biz o suveren Azərbaycanı bir kənara itib hakimiyyət maraqlarının qorunduğunu şahid olmuşuq. Yəni, Azərbaycanın suverenliyi daha sonra yenə də məhz Cənab İlham Əliyevin hakimiyyəti illərində Ulu Öndərin əvvəlki irsinə əsaslanaraq bərpa olundu. Və suverenliyimiz necə oldu, necə bərpa olundu, bunu hansı yollardan keçdik, bu dünənki tarixdir. Yəni, bunu hər kəsin göz önündədir. Beynəlxalq hüquqdan danışan, hüququn aliliyindən danışan, BMT nizamnaməsinin əlində o sözün əsl mənasında dərs kimi az qala bizlərə keçmək istəyənlər, BMT nizamnaməsinin ilk maddələrini, beynəlxalq hüququn ümumtanınmış prinsiplərində
əhatələnmiş o cümlələrin hamısını bir kənara atmışlar. Yəni, Azərbaycana münasibətdə bu prinsiplərin hər biri görməzdən gəlirdi. Ukraynada, Gürcüstanda ərazi bütövlüyündən dəm vuranlar Azərbaycanın ərazi bütövlüyünə gəlib çatanda ortaya hüquqlar düşürdü, ortaya demokratik dırnaqarası dəyərlər düşürdü. Cənab İlham Əliyev antiterror tədbirləri ilə, necə ki, vətən müharibəsində eləcə də antiterror tədbirləri ilə bu ünsürləri susturdu və sözün əsl mənasında Azərbaycan suverenliyini bərpa etdi. Ulu öndər zamanında bərqərar olunmuş, sonrakı dövrlərdə məhz o yarıtmaz hakimiyyətlərin məhv etdiyi o suverenliyi məhz Cənab İlham Əliyev bərpa etdi, bərqərar etdi və sabah da inşallah həmin o suverenlik günümüzü biz qeyd edəcəyik. Nazim müəllim, biz dəfələrlə müharibədən sonra, vətən müharibəsindən sonra proqnozları eşidirdik və siz də proqnoz verənlər arasındaydınız və antiterror əməliyyatlarının keçirilməsi ilə bağlı xatırlayırıq elə bu studiyada. Proqnoz verənlərdən birincilərdən siz idiniz ki, bunu prosesin gedişi Azərbaycanın öz suveren ərazilərində antiterror əməliyyatı keçirməsi ilə nəticələnəcək. Niyə bu qənaətdə idiniz və beynəlxalq ictimaiyyətin davranışı əslində nəyə hesablanmışdı, plan nə idi? Əgər antiterror əməliyyatları baş verməsəydi, Cənubi Qafqaz regionunda, konkret olaraq Azərbaycanın suveren ərazisi olan Qarabağda, Xankəndidə nə baş verə bilərdi? Bax, təhlükə nədən ibarət idi ki, artıq sizin kimi ekspertlər də düşünürdü ki, antiterror əməliyyatı nam başqa yol qalmayıb Azərbaycan hakimiyyətinə. Bax, nə idi, nə idi plan, əsas plan nə idi, siz nəyi görürdünüz? Əvvəla, bu antiterror əməliyyatı səbəbilə həyatını itirən şəhidlərimizi rəhmətlə anıram. Eyni zamanda antiterror əməliyyatında başda Ali Baş Komandan olmaq üzrə Azərbaycan ordusuna öz minnətdarımı bir vətəndaş olaraq bildirirəm ki, həqiqətən bu tariximiz açısından yetərincə böyük və tarixi dövr uzaqlaşdıqca böyüklüyü daha çox görüləcək bir hadisədir. Düz Azərbaycan cəmiyyətində pafos adətən çox aktiv istifadə olunur, amma düşünürəm ki, bu hadisə üçün 44 günlük pafos yoxdur. 44 günlük müharibə və antiterror əməliyyatı həqiqətən mənim şəxsi qənaətim hər türlü pafosun üstündədir. Yəni bu mənada çox pozitiv, arxasında real iş olan Azərbaycan dövlət ağlının ortaya qoyduğu və çox müdrik bir yanaşmanın sonucu ortaya çıxan bir mənzərədir və sevindirici bir mənzərə olması da aslında bizim baxımızdan çox önəmlidir. Məsələnin bir tərəfi bu. O ki, qaldı niyə antiterror əməliyyatı və ümumiyyətlə necə planlanmışdı? Əslində antiterror əməliyyatı yarım qalmış bir işin tamamlanması idi. Suallar var idi əslində cəmiyyətdə. Bəli. Buna dəfələrlə dövlət başçısı aydınlıq gətirib, bildirirdi ki, suallar var idi, deyilirdi, niyə bayraq Xocalıda dalğalanmır, Şuşada dalğalanır, niyə Xankəndidə nə vaxt olacaq, Ağdərədə bayraq nə vaxt qalxacaq? Belə ritorik suallar var idi. Bəli, bu əslində, bilirsiniz, Qarabağda 44 günlük müharibədə əslində çox böyük bir hissənin, bunun içərisində ekspertlər də daxildir, vətəndaşlar zaten xalq, böyük bir hissəsinin gözləmədiyi anda başladı. Gözləmədiyi anda başladı. Bu bir nevi hərbi, siyasi, strategiya baxımından sürpriz ehtiva edirdi özündə. Təbii ki, nəticələri amma intellektual gördü. Intellektual təbəqə yəqin ki, gözləyirdi bunu. Proqnoz edə bilirdi. Bilirsiniz, belə deyim də mən, proseslərlə bağlı hər zaman soruşulanda şəxsən mən deyirdim ki, Azərbaycanla Ermənistan arasındakı mənzərə elədir ki, Azərbaycanın bunu qəbul etməsi mümkün deyil. Hər zaman bir əməliyyat ehtimalı mən görürəm. Yəni, hər zaman bir əməliyyat ola bilər. Onsuz da atəşkəs dediyimiz proses də atəşkəs deyildi. Yəni, atəşkəs dövründə erməli tərəfindən devamlı pozulan ən az 2000 əsgərimizi itirdiyimiz bir proses idi. 30 neçə illik proses içərisində. Bəli. Dolayısıyla bu yetərincə aktiv bir məsələ idi. Burada ciddi bir beynəlxalq hüquq baxımından, psixolojik baxımından, hərbi siyasi baxımından Azərbaycan üçün bu son dövrlərlə çox doğru qeyd edildi kimi bir vətən müharibəsidir. Yəni, bizim Cənubi Qafqazda bir dövlət kimi yaşayıb yaşayamamamızın önündəki ən böyük əngəlidir. Bu mənada bu bir zorunluluq, bir məcburiyyət olaraq əslində qarşımıza çıxırdı. İşin öncəsində iki məsələ vardı, antiterror məsələsində deyil şey vardı. İşin hərbi hissəsi, İrman bəy hərbi hissəni yetərincə ətraflı izah elədi. Bir də vardı işin geosiyasi hissəsi. Geosiyasi hissə ilə bağlı təməl mənzərə ondan ibarətdir ki, antiterror əməliyyatı öncəsi bölgəyə yönəlik müxtəlif hesablar vardı. Məsələn, bir qrup, xüsusən bir qrup çalışırdı ki, bu prosesi
Abxaziya bənzəri, Cənubi Osetiya bənzəri bir mənzəriyə çevirsin. Nə sülh, nə müharibə. Yəni, nə sülh, nə müharibə. Burada da Rusiya sülhməramlılarının və Moskvada da olan erməni diasporası ilə yaxın əlaqədə olan müəyyən revanşist niyyətlər eləyən və Azərbaycan əleyhdarı mövqeyi ortaya qoyan bəzi dairələrin Kreml üzərindən prosesə təsir göstərməsi istəyirlər. Eyni şəkildə çox maraqlı bir mənzərə idi. Eyni şəkildə Qərbdə də istər Avropa mərkəzi olaraq, istərsə də Vaşinqton Atlantik mərkəzi olaraq, orada da bu prosesin biraz əvvəl dediyimiz mənzərədə buranın dondurulması, buranın zamana yayılaraq geosiyasi, hərbi, humanitar motivlərlə bölgənin beynəlmiləşdirilməsi prosesi, bu prosesi xüsusi olaraq təşviq edilirdi, bundan bağlı müxtəlif addımlar atılırdı. Bölgənin bütün qonşu dövlətlərinin, çox maraqlı, Türkiyə istisna olmaqla, bütün dövlətlərin, çox dövlətin, bölgə dövlətləri və bölgə dışındakı bəzi dövlətlərin bu prosesə yönəlik baxış açısı fərqli məsələlərdə fərqliləşsə də burada çox üstə düşən məqamlar vardır. Burada mənzərənin əslində gəldiyini göstərən məqamlar addım-addım gəlirdi. Qisas əməliyyatı, müxtəlif başqa əməliyyatlar, Fərrux əməliyyatı, daha sonra aprel ayında Laçın koridorunun bağlanması, Azərbaycanın hüsusörün hüquqlarının orada təmin edilməsi. Bütün bunlar hər biri əslində bu əməliyyata gedən proseslərin həm hərbi istiqaməti ilə bağlı, həm də geosiyasi, psixolojik istiqaməti ilə bağlı hazırlıqlarıdır. Ayın 19-da Azərbaycan hərbi əməliyyatlara start verəndə, sizcə bu Qərbdə gözlənilməz oldu? Birləşmiş Ştatlardan dərhal zəng gəldi. Çünki dövlət katibi birbaşa Prezident İlham Əliyevə zəng vurdu. Hətta şərti belə soruşmuşdu ki, şərtiniz nədir? Düşünürəm ki, yəni analitik mövqeyi nəzərdən, yəni onlar gözləmir. Əlaqədar mənim mən biraz fərqli fikirləşirəm. Əlaqədar baxımdan çünki proseslər hər halükarda bir antiterror əməliyyatına doğru gedirdi. Bunu əngəlləməyə çalışmaq üçün cəhdlər vardı. Hətta mən sizə deyim, Brüssel və Vaşinqtonun o dövrdə xüsusi fəallaşması, bu prosesin həm də əngəllənməsinə hesablanmışdı bu proses. Güman edirdilər ki, Azərbaycan gec-tez antiterror əməliyyatına başlayacaq, amma bunu tormozlamağa çalışırdılar. Qarşısını almağa çalışırdılar. Güman etmirdilər, Ətəxan. Mən fərqli fikirləşirəm. Mən fərqli fikirləşirəm. Antiterror əməliyyatı olacağını. Antiterror əməliyyatı olacağı görülürdü sahədən. Azərbaycan devlətinin addımlarından hiss olunurdu. Azərbaycan cəmiyyətinin öncəliklə, Azərbaycan cəmiyyətinin reaksiyasından hiss olunurdu. Çünki ölkədə, o biraz əvvəl verilişin başında dedəcək, Xankəndi, Xocalı, bu hassasiyyət davam edirdi. Hətta Azərbaycan cəmiyyətində belə bir psixolojik şey var ki, biz niyə Xankəndi öncəsində dayandıq? O zaman cənab prezidentin xatırlısı bir açıqlaması vardı ki, mən nəyi nə vaxt eləyəcəyimi bilirəm. Bəs şərtlərimiz nə idi antiterror əməliyyatlarında? Bax, bunu dövlət başçısı bəli çıxışlarının birində qeyd edibdi, xalqa müraciətində qeyd etmişdi. İndi xahiş edirəm həmin hissəni təqdim edək, sonra müzakirəmiz davam edəcək. Əməliyyatın uğurlu gedişatı təbii ki, Ermənistan dövlətini və onun himayəsi altında fəaliyyət göstərən qanunsuz xunta rejimini ciddi təşvişə salmışdır. Əməliyyatdan bir qədər sonra bizə vasitəçilər tərəfindən müxtəlif qeyri-müəyyən siqnallar gəlməyə başlamışdır. Və bizim silahlı qüvvələrimizin uğurlu irəliləyişi nəticəsində bu siqnallar daha intensiv xarakter almışdır və bugün səhər beynəlxalq tərəfdaşlardan bizə verilən məlumat ondan ibarət idi ki, qanunsuz silahlı birləşmələr, Ermənistan ordusunun bu birləşmələri artıq bizim şərtlərimizi qəbul etməyə hazırdılar. Bizim şərtlərimizi isə dünən mənə zəng etmiş Amerika Birləşmiş Ştatları dövlət
katibinə çatdırmışdı. Məndən soruşuldu ki, antiterror tədbirləri dayandırmaq üçün nə lazımdır? Mən dedim ki, bizim ərazimizdə qanunsuz məskunlaşmış Ermənistan ordusunun birləşmələri silahları yerə qoymalı, tərk silah olunmalı, bizim ərazimizdən tamamilə çıxarılmalıdır və eyni zamanda bütün silahları və texnikaları təhvil verməlidirlər. Ancaq o təqdirdə Azərbaycan antiterror tədbirlərini dayandıra bilər. Əks təqdirdə sona qədər gedəcək və düşmən bizim gücümüzü də, qətiyyətimizi də yaxşı bilir. Buyurun. Mən iki məqamla bitirmək istəyirəm fikirlərimi. Birincisi, məsələnin burada əhəmiyyətli məqamlarından biri oyundan ibarət ki, hərbi istiqamətlə bağlı İlman bəy qeyd elədi. Siyasi istiqamətdə iki məqam çox önəmlidir. Bunlardan birincisi, bu qondarma rejimin özünü fəs eləməsi. Yəni, onsuz da qanunsuz bir şeydir, amma onu elan edənlərin özünə təsmiyyət haqqında biz bunu ləğv edirik. Sözünün rəsmi olaraq yazdırılması. Bu, həm hüquqi, həm siyasi baxımdan, hüquq və siyasi baxımdan. Gələcəkdə ermənilər tərəfindən bunun hansısa bir iddianın ortaya qoyulmasının tamamən ortadan qaldırılmasıdır ki, biz özümüzü ləğv edirik. Bu baxımdan, yəni, legitim deyildi zatən, amma bu legitimliyin, belə deyək də, kökünə benzin döküldü, ateş vuruldu. Bu mənada çox önəmliydi bu açıqçası. Birinci şeydir, bunun davam etməməsi, artıq bu məsələnin anlamsız halə gəlməsi baxımdan önəmlidir. İkincisi, mənim biraz mənzərə, buydu, verilişin əvvəlində niyə Ermənistan bu prosesi buna götürməkdə maraqlı oldu. Düşünürəm ki, Paşinyanın öz siyasi maraqları baxımından da, 18-20 minlik Paşinyan əleyhdarlığı da yetərincə aktiv olan bir hərbi qüvvənin tərk silah edilmədən ölkə içinə çəkilməsinin onun üçün də ciddi siyasi risklər, buna hərbi çevriliş və suiqəstə daxil, yaracağını düşündüyü üçün prosesləri biraz da Azərbaycanın hərbi əməliyyatı, antiterror əməliyyatı keçirilməsi üçün sabotaj elədi ki, bu şəkildə eyni zamanda tərk silah edilsin. Bizim üçün də hərbi və geosiyasi baxımdan çox maraqlıdır, çünki erməni siyasi elitası və erməni devlət anlayışında güc faktoruna tabi olmaq və güc faktorunla hesablaşmaq tarixi bir reallıqdır. 44 günün bir daha xatırlatmış olduq. Bu da bizim daha sonraki prosesləri sürətlənməsinə və ya daha sonraki proseslərə mövqeyimizin, hərbi siyasi və geosiyasi mövqeyimizin möhkəmləməsinə xidmət edən bir addım oldu. Uğurlu antiterror əməliyyatı, bax, Əruz müəllim, son bir il ərzində Azərbaycanın mövqələrini necə gücləndirdi? Son bir il ərzində nə baş verir? Biz Azərbaycanın nüfuzuna baxsaq, beynəlxalq münasibətlərdəki roluna baxsaq, davranışlarına baxsaq, nələr dəyişdi? Biz bu antiterror əməliyyatları, uğurlu antiterror əməliyyatları bizə nəyi qazandırdı? Ətər xanım, icazənizlə bir məqama münasibət bildirim və daha sonra keçim. İndi ifadələr bəzən işlədilər ki, Azərbaycan cəmiyyətində suallar yaranırdı. Niyə Xankəndi yox, niyə getdi? Əslində, Azərbaycan cəmiyyəti İlham Əliyevə inanırdı. Azərbaycan cəmiyyətini bu suallar narahat etmirdi. Bu sualları ortaya atanlar, 90-cı illərdə Şuşanı, Laçını satanlar idi. Kəlbəcər üzərindən hakimiyyətdə qalmaq istəyənlər idi. O xəyanətkar dairələr bundan istifadə etmək istəyirdi. Biri qulağın kəsəcəkdi, biri özün güllələyəcəkdi. Hara getdilər olar? Heç bir baş verməz. Cənab İlham Əliyev hamısını onun işi ilə, əməli ilə göstərdik ki, o nəyi, necə, nə zaman edəcəyini bilir. Yəni, bu bölgədə o xüsusi ustadlıq eləmək lazım deyil. Hər kəs öz işi ilə məşğul olsa yaxşıdır. Cənab İlham Əliyev nəyi, nə zaman, necə edəcəyini bilir və xalq da ona güvənirdi, belə bir cəmiyyətdə narahatlıq yox idi. Sizin dediyiniz suala gəldikdə isə... Nə dəyişdi, bəli? Dəyişən həqiqətən çox şey oldu. Birincisi, Azərbaycanla Ermənistan arasında sülh prosesi, Azərbaycanın təşəbbüsü ilə başlayan sülh prosesi bir mənalı şəkildə daha çox Azərbaycanın diktəsinə uyğunlaşdı. Və eyni zamanda Azərbaycanın diktəsi də əslində beynəlxalq hüququn aliliyi deməkdir. Məsələn, beynəlxalq hüququn aliliyi
beynəlxalq hüququn ümumtanınmış normalarında əksini tapan prinsiplər ərazi bütövlüyü məsələsini, sərhəd bütövlüyü məsələsini artıq bir nömrəli vəzifələrdən biri kimi qoyur. Və artıq bu deməkdir ki, şərtlərdə Ermənistanla Azərbaycan arasında, Azərbaycana münasibətdə Ermənistanın havadarlarının mexanizm kimi, alət kimi istifadə etdiyi o separatçı anlayışı olmadı. Azərbaycan separatizmə son qoymaqla şərtlərdə dırnaq arası dağlıq Qarabağ ifadəsinin yer qalmadı. İkincisi, Azərbaycan bir mənalı şəkildə, bölgədə, əməliyyat şəraitinə tam şəkildə öz əraziləri də daxil nəzarət həyata keçirməklə əslində bir mənalı şəkildə üstünlüyü əl aldı. Və digər tərəfdən bu məqamlar bizə imkan verdi ki, Azərbaycan və Ermənistan o kənar mexanizmlərə can atan, əl atan, dil uzadan o vasitəçiləri və yaxud buna həvəs duyan digər beynəlxalq ictimaiyyət dırnaq arası nümayəndələrini kənarlaşdıraraq birbaşa vasitəçisiz proseslərə başlasın. Təsəvvür edin. Antiterror əməliyyatlarından qısa müddət sonra dekabrın 7-sində artıq Azərbaycan ilə Ermənistan arasında çox uğurlu bir müəyyən razılaşmaya nail olduq. Daha sonra aprel ayının 19-unda əldə olunan razılaşmalar və yaxud da ki, bu il avqustun 30-unda artıq sərhədlərin delimitasiyası, demarkasiyası və sərhəd təhlükəsizliyi üzrə komissiyaların fəaliyyətinin əsasnaməsi, bunlar hamısı əslində bunların kökündə məhz Azərbaycanın o qələbələri dayanır. O cümlədən də antiterror tədbirlərindəki böyük qələbəsi. Bundan başqa, antiterror tədbirləri Azərbaycana beynəlxalq baxışı dəyişdi. Və necə ki, əgər əvvəllər Azərbaycana münasibətdə daha çox təzyiq, təhdid dili ilə danışmağa çalışanlar bugün Azərbaycanla hesablaşmağa başlayıb. Biz o təzyiq, təhdid dilinin bu və ya digər formada şahidi oluruq ayrı-ayrı zamanlarda. Fransanın, Avropa İttifaqının, bunlar amma hamısı o qədər çürümüş məsələlərdir. Məsələn, bu yaxında Avropa İttifaqının iclaslarında Avropa Parlamentinin, Azərbaycana münasibətdə Avropa Şurasının iyul ayında müzakirəyə çıxartdığı məsələləri təkrar müzakirəyə çıxarırlar. Yəni, bu artıq göstərir ki, Azərbaycana münasibət o kampaniyalar, qarayaxmalar, məhz Azərbaycanın hərbi siyasi qələbələri nəticəsində çürümüş tarixin zibilliyinə getmiş artıq bir prosesə dönüb. Hərbi nöqtəyi nəzərdən Azərbaycan nələri qazandı son bir il ərzində? Ətəxan, bu sualıza cavab vermədən qabaq bir haşiyə çıxdım, onu qeyd etmək istəyirəm. Paşinyan, Azərbaycanın uğurlarından bir də ondan ibarətdir ki, Paşinyan lokal antiterror əməliyyatı zamanı Ermənistanın bu proses qarışmamasını bəyan etdi. Bu nə üçün idi? Çox maraqlı bir məqam qoyuram. Avropaya, birinci Azərbaycan dövlətinin Avropa ilə nə qədər bizi qınaq etsə də iqtisadi əlaqələri var. Avropaya lazım idi mı Qarabağ məsələsi, hansı formatda istifadə etsin bunu? Paşinyana deyilmişdi ki, sən bir növ Ermənistanı Rusiyaya qarşı düşman formada göstərmək üçün nəsə verməlisən və yaxud nədənsə vaz keçməlisən və yaxud nəsə. Ona görə də cənab prezidentə zəng olundu. Birbaşa dedi ki, sizin şərtiniz nədir? Bu deməkdir ki... Əməliyyatı dayandırın, yox. Şərtiniz nədir? Bu deməkdir ki, dünya bir mənalı cənab prezidentin siyasətini dərk etmişdir ki, dövlət içində dövlət olmaz. Səbirimiz daşdı. Biz nə qədər həftənin günləri ilə öz texnikalarımızı keçirdiməliydik Kəlbəcərəyə, Ağdərədən və s. Bu dövlət içində dövlət mümkün deyil. Ona görə də Paşinyan bundan çox siyasi gediş edərək başa saldı Ermənistan əhalisinə ki, Rusiya bizə burada düşməndir. Azərbaycan ikinci uğur ondan ibarətdir ki, o, Bəhruz müəllim dediyi təbəqələrə qeyd etmək istəyirəm ki, bizi vaxtı ilə Rusiya sülh məramlı kontingentin gəlişində qınaq edənlərə bir cavab vermək istəyirəm ki, məhz bu əməliyyat Rusiya sülh məramlı kontingentin həmin ərazidə yerləşdiyi anda və bərabərlikdə həyata keçirildi. Bu da Azərbaycan dövlətinin ikinci böyük uğurdu. Üçüncü, ən strateji nöqtəyə toxunuram və qısa. Ermənistan, ATƏT-in Minsk qrupunun yaradılması ilə Ermənistan platforması və işğalı Rusiyanın himayədarlığına verilmişdi. O dövrdə, Ulu Öndərin də ifadəsi var ki, ATƏT-in Minsk qrupunun 14 yaşı, birinin 8 yaşı olacaq, artıq bunlar yaşlaşır, nə vaxt bu iş ədərli olunacaq? Baxın, bir-birinə qütbü, düşmən olan güclər Ermənistanda birləşirdi. Cənab Prezidentin ən uğurlu möhtəşəm siyasi gedişlərindən də biri bu idi, hərbi siyasi gedişlər. Rusiyanı Ermənistanla tamamən ayırdı, Ermənistanı Avropa Qarabağ məsələsində blokladı və bir məqam var ki, Brüsseldə Cənab Prezidentin görüşdən sonra bir çıxışı oldu. Çıxış fonunda bir şey qeyd etdi. Biz daxili prosesləri bilmirik. Amma qeyd etdi. Kömrük istəyirsiniz, keçid istəyirsiniz, nə istəyirsinizsə, biz öz aramızda da həll edəcək. Yəni, məsələ bundan ibarətdir ki, burada Azərbaycanın mental dəyərlərinə, tarixi döyüş ənənələrimizə, siyasi uğurumuza,
bizim dövlətçilik tarixinin geniş olmasına, ərazilərimizin dünyanı idarə etmə mədəniyyətimizi bizi geri qaytardı. Lokal antiterror bizim kimliyimizi ortaya qoydu. Məsəl üçün, 2044 günü vətən müharibəsi adımız idisə, lokal antiterror bizim soyadımız oldu. Nazim əmin, bölgədə geosiyasi vəziyyət necə dəyişdi? O antiterror əməliyyatına qədərki vəziyyəti siz şərh etdiniz, indi efir imkanımız nə qədər çatdı. Son bir il ərzində bölgədə vəziyyət necə dəyişdi? Bu əməliyyat nəyi dəyişə bildi? Biz sülhə daha çox yaxınlaşdıq, dayanıq. Bir məqamı deyim, mən məsələlərə analitik baxıram, siyasi mövqeydən yanaşmıram. Mənzərəni, gördüyüm mənzərəni də obyektiv şəkildə təhlil edirəm. Və burada da kiminsə fikri ilə də eyni şəkildə düşünmək durumunda da deyiləm. Normaldır, bəli. Dolayısıyla bu çərçivədə mən gördüyümü cəmiyyətdə deyirəm, deməyə də davam edəcəm. Bura ilə bağlı bir şübhə yoxdur. Bəli. Cəmiyyətdə elə bir narahatçılıq vardı. Zaten onun üçün də cənab prezident durub deklarasiya etdi ki, bəli, mən nəyi nə zaman edəcəyimi bilirəm. Bu, eyni zamanda Azərbaycan cəmiyyətinə, Azərbaycan dövlətinin çox doğru mesajı idi bu çərçivədə də və düşünürəm ki, çox ağırlıca müdrik edilmiş bir həmlə idi və effekti də ortaya çıxdı. Geri qaldı bölgəmizdə nə təsir göstərdi onun üzərinə durmağa. Burada bir neçə məqam oldu. Antiterror əməliyyatından sonra, bölgənin artıq bölgəyə yönəlik biraz əvvəl qeyd elədiyim Abxaziya modelləri kimi manipulyasiyalar, buna yönəlik müəyyən hərəkətlənmələr qərbdə və digər bölgələrdə, şimaldan filan. Daha konstruktiv prezident yarandı. Bu məsələlər əslində artıq gündəmdən qalxdı. Bəli. Bu bir. İkincisi, Rusiya sülh məlamlarının bölgədə qalma motivi ilə bağlı məsələlərin artıq gündəmdən qalxması prosesini biz izlədik, zaten bu prosesdə davam elədik. Üçüncüsü, bu cür uğurlu əməliyyatlar postsovet coğrafyada, üzr istəyirəm, postsovet coğrafyada müsbət mənada çox önəmli bir uğurlu prezident yaratdı. Demək ki, ərazi bütövlüyünü təmin etmək olurmuş, Azərbaycan bunun üçün çox uğurlu bir model həyata keçirdi. Dördüncü önəmli nəticəsi ondan ibarət idi ki, bu proses Türkiyə-Azərbaycan strategik əməkdaşlığının bölgədəki geosiyasi nəticələri haqqında həm Azərbaycanlı, həm Türkiyəni, həm bölgə ölkələrini, həm də postsovet coğrafiyanı da pozitiv bir etki yaratdı. Beşincisi, Türk dövlətləri, diqqət edirsinizsə, Türk dövlətləri təşkilatının bu inteqrasiyon sürecinin, prosesinin Qarabağdakı uğurdan sonra və antiterror əməliyyatı ilə xüsusi bir sürət qazandığını demək olar. Əslində, bu şərtlər fonunda məsələləri düşünmək olar. Bəlkə bələt məsələləri uzatmaq da olar, bəli, aydın. İran, Türk, Azərbaycan münasibətlərindəki normallaşma ilə də müəyyən mənada bağlantı qurmaq olar. Bu, biraz uzun bir yorum olar, amma belə bir motivi də qeyd eləmək ola bilər. Təşəkkür edirəm. Qısa vaxtda mən düşünürəm ki, biz mümkün qədər məsələləri şərh etməyə çalışdıq, amma ən əsas təbii ki, Azərbaycan xalqı üçün ən böyük uğurlarımızdan biri odur ki, biz artıq dövlət müstəqilliyi ilə yanaşı, həm də dövlət suverenliyi günümüzü qeyd edəcəyik. Bax, xalq olaraq bizim ən böyük uğurlarımızdan biri budur. Yeri gəlmişkən bir daha dövlət suverenliyi günü münasibəti ilə bütün Azərbaycan xalqını, dünya Azərbaycanlıları təbrik edirik. Sabah hədəfin buraxılışlarında təbii ki, bu mövzu müzakirəsini davam etdirəcək. Azərbaycan televiziyasını izləməyə davam edin. Salamat qalın.